Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ukrayna ile mübarizəni devam ettiren Rusya'da elektron mesajla hərbi çağırış hakkında kanun Prezident Vladimir Putin tarafından imzalanarak qüvvəyə minib. Oxu24.com haber verir ki, Rusya'da 18-50 yaş arası kişiler elektron hökumətə bənzər sistem vasitəsilə hər an siz hərbi xidmətə çağırılırsınız. Mesajı ala bilərlər. Belə ki, çağırış vərəqəsinin göndərildiyi gündən başlayaraq 7 gün ərzində hərbi xidmətə yollanmayan şəxslərin Rusiyanı tərk etmələri qadağan ediləcək. Onların yeni işə başlaması, daşınmaz əmlak, alqı satqısı, banklarda kreditin götürülməsi və avtomobil idarə etməsi də yasaqlanacaq. Yeni qanun Rusiyada ötən il elan edilmiş qismən səfərbərliyin nəticələri ilə bağlıdır. Səfərbərliyin həyata keçirilməsində böyük fasilələr yarandı. Çünki köhnə qaydaya görə hərbi bölmələr hər kəsə şəxsən yazılı çağırış göndərilməli idi. Çağırış vərəqəsini almadıqlarını deyən 10 minlərlə gənc ölkədən qaçmağa müvəffəq oldu.